Xuraman Əlizadə açıqlaması ilə diqqət çəkdi. Əvvəla kanala abunə olmağı unutmayın. Əgər həyat yoldaşı xanımından soyubsa, bezibsə, artıq onu sevmirsə, xoşbəxt edə bilmirsə, kənarda başqa bir qadını sevirsə, onu hər zaman düşünür. Onunla xoşbəxtdir və onunla ailə qurmaq istəyirsə, o zaman ona heç bir şey demək olmaz. O zaman o kişini buraxmaq lazımdır. Millaz bizim mediaya istinadən bildirir ki, bu sözləri aktrisa Xuraman Əlizadə qonaq olduğu Xəbərin Var maqazin verişində deyib. Sənətçi bir müddət əvvəl səsləndirdiyi ərimin xəyanətini bağışlayan fikirlərinə aydınlıq gətirib. Xuraman bildirib ki, xəyanətə görə ailəni dağıtmaq olmaz. Xəyanət deyəndə başqa şeyləri nəzərdə tutub deyirəm. Mən əgər bilsəm ki, konkret olaraq həyat yoldaşımın həyatında başqa bir qadın varsa, onu sevirsə, o zaman deyirəm ki, get. Mən özümü niyə bədbəxt edim? Özümü niyə aşağı səviyyədə tutum? Deyirəm ki, o sevdiyin qadınla get xoşbəxt ol. Mən xəyanətlə bağlı açıqlamamdan sonra sosial şəbəkə səhifəmə xanımlardan çox gözəl mesajlar aldım. Onlar əksəriyyəti yazmışdılar ki, siz düz deyirsiniz, xəyanətə görə ailəni dağıtmaq olmaz. Bunu isə tək uşaqlara görə yox, elə özünə görə də etməməlisən. Mənim sözümün canı odur ki, əgər bir kişinin həyatında başqa bir qadın varsa və onu sevirsə, çıxsın getsin, qapı açıqdır. Şəxsən mən 1-2 saatlıq və günlük mesajlara və münasibətlərə görə ailəmi dağıtmaram. Qeyd edək ki, Xuraman Əlizadə ailəlidir. Onun bir oğul övladı var. Bu aktrisanın ikinci evliliyidir.